Leyləklərin çöp yuvası boş qalıb. Bahar gedib, payız gəlib, qış qalıb. Göy çəməndə ocaq yanıb, daş qalıb. Bu dünyanın qara daşı göyərməz. Nə ocaq közərəsi sönəsi, nə o günlər bir də geri dönəsi. Qəm eləmə könlümün bir dənəsi. Bu dünyanın qara daşı göyərməz. O gül yanaq bənddir bir xoş baxışa, körpə budaq əl açıbdı yağışa. Min baharın hərarəti yığışa, bu dünyanın qara daşı göyərməz. Ot göyərdib o cığırım, o izim, tufanlanıb çalxalanmaz dənizim. Daha məndən sevgi umma, əzizim, bu dünyanın qara daşı göyərməz. Araz boyu çox mənalar sezmişəm, elə bilmə, əllərimi üzmüşəm. Ürəyimə daş bağlayıb dözmüşəm, bu dünyanın qara daşı göyərməz. Heç isti görmədim bir yad nəfəsdə, ürəyim kamını bu evdən istə. Vətənim bir qarış torbalı üstə, yaşaya biləydik ölünə.